Hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Bu gün sizə Zəbrat Məhəmmədli yolunda, Amil Şadlıq Sarayı evi yaxınlığında yerləşən 4 otaqlı bu gözəl həyət evimizi təqdim etməyə gəlmişəm. 2.5 sotda inşa olunub. Yerdən 6 daş kürsüdə və dörd tərəfdən də qoşa daşlıq tikilmişdir. Evin yan tərəfindən də arxa tərəfinə keçməyə rahatlıqla yer qoyulub. İlk öncə məndən balkonda ev istəyən müştərilərimə bildirmək istəyirəm ki, tam da sizin istəyinizə uyğun evdir. Videomda sona qədər izləyib evin içərisini inşallah görərsiniz. Hal-hazırda evdə tamamlanma işləri gedir. Gördüyünüz kimi həyətimiz də genişdir. Qabağında balkonun pəncərlər şəbəkədir. Mətbəxə giriş üçün balkondan da qapı qoyulub və əsas giriş üçün də təbii ki dəmir qabsı var. Həyətimiz də, həyətiniz də burdan belə geniş təqdim edim. Yəni bunların da hamısının rəngi vurulacaq. Həyət də gördüyünüz kimi geniş və gözəldir. Rahat həyətə üç maşın daxil olar. Keçək indi evin içərinə. Hal-hazırda yağış yağır və həyət suludur. Yağışda ruzudu. Allah hər kəsin ruzusunu versin, inşallah, halal ruzusu inşallah. Hər kəsə də kim ki gözəliv, keyfiyyətli ev istəyir, Allah hər kəsə gözəl və keyfiyyətli ev nəsib eləsin. Evimiz koridor sistemlidir, gördüyünüz kimi. Gələcəkdən sağda yerləşir qonaq otağı. Evin qiyməti 85.000 manatdır və real alıcıya da təbii ki, qiymətdə də endirim olacaq kubçadı, e, sənətli kubçadı. Bura mətbəx. Bura bir yataq otağı. Burada belə bir yataq otağımız var ki, elə böylük, ona otağın böyülüyündədir. Yəni genişdir. Qeyd etdiyim kimi evdə tamamlanma işləri gedir. Yəni dediyim qiymət də tamamlanmış təhvil veriləcək qiymətə daxildir yani. Burada belə bir yataq otağı. Komunallar da gördüyünüz kimi quraşdırılıb, işıqlar yanır, qaz, su, işıq da daimidir, ətrafında yaşayış var. Və istilik sistemi kombidir, kombinin bütün xətləri çəkilib. Radiator aparat inşallah evalan özü алып quraşdıracaq Allahın izni ilə. Sanuzel və sanitar qovşağı bir yerdədir. Onun aksesuarı təmir bitəndən sonra quraşdırılır. Digər məlumatlar, ola bilər, hansısa məlumat deyim, yadımdan çıxsın. Əlavə məlumat tələb etmək istəyən müştərilər və evə gəlmək istəyən müştərilər səhifəmdəki nömrə ilə əlaqə saxlaya bilər, inşallah. Bunu da qeyd etdim ki, ipoteka nəzərdə tutanda ipotekaya, əgər dövlət işində işiniz varsa, Bank sizə ipoteka verirsə, ipoteka müraciət edə bilərsiniz. İpotekaya yararlı evim var. Qaldı daxili kredit, daxili kreditlə evlər satmıram, ya məndə olmur. Ya o işdə, e, belə deyim, baş qoşmuram. Məndə olan bütün evlərin alıq-satqısı nəvrdir. Nəqd alış-satış. Buyurun əziz izləyicilər, videomun sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Səhifəmi takip edib videolarımı bəyənmək unutmayın.